Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Kanal 13-ün efirində bugün də çox maraqlı bir müzakirə mövzusu ilə sizin görüşünüzə gəlmişik. Məlum olduğu kimi, martın 16-sında Prezident İlham Əliyev Xüsusi Dövlət Mühafizə Xidmətinin ləğv olunması və onun bazasında 3 müstəqil xidmət sahəsinin, müstəqil xidmətin yaradılması ilə bağlı fərman imzalayıb. Bununla əlaqədar biz studiyamızda bugün çox maraqlı bir müzakirə təşkil etmək ümidindəyik. Qonaqlarımızı sizə təqdim edirəm. Xural qəzetinin baş redaktoru Əvəz Zeynallı və hərbi ekspert Üzeyir Cəfərov. Beləliklə, hörmətli tamaşaçılarımız, biz son günlərin bir xeyli maraq doğuran mövzularından biri ilə bağlı istəyirik ki, müzakirə aparaq. Bu da bildiyimiz kimi Xüsusi Dövlət Mühafizə Xidmətinin ləğv olunması məsələsi deməli, gündəmdədir. Martın 16-sında ölkə prezidenti xidmətin ləğv olunması və onun nəzdində 3 xidmətin yaradılması barədə fərman imzalayıbdır. Bu fərman bir xeyli müzakirələrə səbəb olub. Ən əsas da ona görə ki, demək, prezidentin mühafizə xidmətinin yəni rəisi Bəylər Əyubovun öz vəzifəsini saxlaması, Xüsusi Dövlət Mühafizə Xidmətinin keçmiş rəisi General Polkovnik Vaqif Axundovun isə vəzifəsini itirməsi ilə bağlıdır. Bu məsələ ilə bağlı, yəni bu hansı zərurətdən yarandı, burada hansı məqsəd ola bilər? Bununla bağlı istəyirik ki, studiyamızın qonaqlarının fikirlərini öyrənək. Kimlə başlayaq? Üzeyir bəy, siz hərbi mütəxəssis deyə ilk olaraq buradan başlayaq. Təşəkkür edirəm. Hörmətli tamaşaçıların diqqətinə bir məsələni çatdırmaq istəyirəm ki, ümumiyyətlə, Azərbaycan müstəqilliyini əldə etdikdən sonra xeyli strukturlar yaradılıb və illər keçdikcə bu strukturlarda mütləq mənada reformaların aparılması qaçılmazdır və mütləqdir. Və hesab edirəm ki, Xüsusi Dövlət Mühafizə Xidmətinin də indiki məqamda yəni ləğv edilməsi, yeni bir qurumun yaradılması sözsüz ki, bu yəni mənim fikrim subyektiv bir fikirdir, amma daha yaxşı olardı ki, bu məsələlərlə bağlı rəsmilər öz mövqeyini bildirərdilər və o mövqelər ətrafında da biz fikirlərimizi bildirərdik. Amma bizdə Azərbaycanda çox təəssüflər olsun ki, yəni bu ənənə mövcud deyil ki, hansısa bir qərar qəbul olunanda müvafiq şəxslər bununla bağlı məlumat versinlər. Amma hesab edirəm ki, əgər belə bir qərar verilibsə və yeni xidmət yaradılıbsa və yeni xidmətin rəhbərliyində də Prezidentin Şəxsi Mühafizə Xidmətinin rəhbəri General Polkovnik Bəylər Əyubov təyin olunubsa, deməli, bunu da... Prezidentin Təhlükəsizlik Xidməti adlandırılır artıq. Bundan da əlavə 2 yeni xidmət yaradılıb. O 2 yeni xidmətə yəni diqqət yetirsək, əlbəttə ki, bu günləri informasiya təhlükəsizliyi ilə bağlı, ümumiyyətlə, digər məsələlərlə bağlı önəmli suallar meydana çıxır. 21-ci əsr yüksək texnologiyaların əsri olduğuna görə biz mütləq mənada həmin məsələlərə ciddi diqqət yetirməliyik. Elə bir məqamı deyim ki, son illərdə Azərbaycanda ümumiyyətlə güc strukturlarının mərkəzi ofislərinə, yəni qərargahlarına, xidmətlərinə daxil olarkən orada smartfon tipli telefonların istifadəsi qadağan edilib və bu son vaxtlar bizim Azərbaycanda hətta tətbiq elədiyimiz bu metod bir qədər qəribə də səslənsə, artıq Rusiyada da tətbiq olunmağa başlayıb. Əvvəllər biz adətən Rusiyaya baxırdıq, yəni Rusiya özünü keçmiş SSR-nin varisi sayırdı. Artıq onlar da bu metoddan istifadə eləməyə başlayıblar. Deməli, nədir? Yəni, əsas narahatçılıq nədir? Qısa deyim, yəni yəqin ki, veriliş boyu həm Əvəz bəy, həm də yəqin ki, bəli, bu məsələyə qayıdacaq. Yəqin ki, zərurətdən doğub və mən ümumiyyətlə onun tərəfdarıyam ki, Azərbaycanda xeyli bir-birini təkrarlayan güc strukturları var. O güc strukturlarını mütləq mənada biz, belə deyək də, yenidən formalaşdırmalıyıq. Çox təəssüflər olsun ki, bəziləri kiminsə xatirinə yeni xidmət yaradır, kiminsə xatirinə kiminsə general etmək üçün, belə deyək də, bəzi addımlar atdılar. Yəni, onlar hamısı Azərbaycan dövlət büdcəsinə ağır bir yükdür. Təsəvvür eləyin ki, mən bir misal gətirim. Çəkinmədən bu efirdən istifadə edib bir misal çəkəcəyəm və onu da əsaslandırmışam və əsaslandırıram.
Əvvəllər Azərbaycanda Respublika Hərbi Komissarlığı mövcud idi. O komissar da general-mayor rütbəsində, maksimum general-leytinan rütbəsində idi və mavini də bir polkovnik, digər bir polkovnik. Yəni, iki nəfərlə bu 70-80-ci illər, hətta 90-cı illəri belə deyildi, əhatə edirdi. Amma bu günləri, baxın, görün, yaradılmış səfərbəli və hərbi xidmətə çağırı üzrə dövlət xidmətində xidmət rəisindən əlavə daha 4 general, hələ 2 general vəzifəsi də, yəni vakantdır. Bütün bunlar hamısı büdcəyə ağır yükdür. Gömrükdə ağır. Də general var. Gömrükdə general var. O rütbələrdir. Mən sizə bir şey deyim ki, gömrüydü, vergidi, sonra miqrasiyadır. Bunlar xüsusi rütbələrdir. Sözsüz ki, onlar da, yəni onların aldıqları məvacib bu dövlət büdcəsində ağır bir yükdür. Xüsusi dövlət mühafizə xidmətinə gəldikdə, yəni bu əvvəllər Milli Qvardiya idi. Yəni bu qvardiya yaradılanda bütün dövlətlərdə Milli Qvardiya elit hərbi hissə sayılır. Yəni həm ölkənin qonaqlarını qarşılayarkən, ümumiyyətlə, yəni ən sayılıb seçim. Rəhbərliyin, ali rəhbərliyin qorunması mühafizəsidir. Bugün də Milli Qvardiya, yəni keçmiş SSRİ məkanında bir sıra ölkələrdə mövcuddur. Hı. Mən belə başa düşürəm ki, biz bəzi hallarda həm yeniliyə can atırıq. Eyni zamanda da o yenilik özünü doğrultmayanda əvvəlki illərdə mövcud olan qurumların da bərpası ilə bağlı müəyyən adımlar atırıq. Hər halda ümid edək ki, bir fəaliyyətə başlasınlar, çünki orada 2 ay müddət verilib Nazirlər Kabinetinə. Yəni, müəyyən məsələlər həll olunmalıdır. Yeni xidmət, Prezidentin təhlükəsizlik xidməti, o cümlədən onu digər iki qurum da yəqin ki, fəaliyyətə başlasın. Ondan sonra artıq konkret nə isə demək olar. Aydındır. Əvəz Bey, bununla bağlı sizin də fikirləriniz? Deməli, təşəkkür edirəm. Bu məsələ əslində bir neçə gün əvvəldən bu hadisələr, bu fərman və bu yeni yaradılan qurumlar elan olunsa da cəmiyyətə, bu sahədə fikir verilsə ən az danışılan sahədir. Çünki niyə ən az danışılan sahədir? Bizdə prezidentin və onun təhlükəsizliyindən bağlı, məsələ, çoxlu suallar var, tutaq ki, onların heç biri bu cəmiyyətə açıq deyil. Prezident sanki bizdə bir qapalı bir məkandır və orada nə baş verir prezident administrasiyasında? Vallahi mənim üçün məsələ çox maraqlı ki, prezidentin yeməyini, içməyini kimlər bişirir, prezidentin qulluğunu kimlər eləyir, prezident yatanda hansı proseslərdən keçir. Yəni, bunlar çox önəmli şeylərdir. Yəni, biz bu məsələləri, məsələ, girərik istənilən saytlara, dünyanın inkişaf eləmiş ölkələrin haqqında, biz bunları ən ayrıntılı detallarına qədər alarıq. Niyə alarıq? Çünki prezidentlər hər zaman bir xalqın təmsilçisi olduğu üçün 10 milyon insanıq mı? 10 milyonun da taleyi bəzən onun qərarlarından asılı olur ki, bəzən yox, bir çox hallarda. Ona görə də onların nə etdiyi, hansı addımı atdığı bizim üçün önəmlidir və vacibdir. Əvəz bəy, üzr istəyirəm, elə sözünüzə qüvvət əlavə edeyim ki, məsələn, Avropa ölkələrinin özündə istər prezidentlər, istər monarxiya olan ölkələrdə kralların hər ayda hesabat verilir cəmiyyətə ki, bunlar protokola nə qədər pul xərcləyiblər, dövlətin büdcəsindən şəxsi, məsələn, hansı məqsədlər üçün vəsait xərclənibdir, yəni cəmiyyətə hesabat verilir. Hətta bir maraqlı qeyd edeyim ki, məsələn, Fransa prezidenti Emmanuel Macronun make-up-da, yəni bu makyajı ki, prezident, yəni protokolda bu da olmalıdır, prezidentin yaxşı görünüşünü təmin eləmək üçün. 25 min avro bir ayda pul xərclənmişdi. Yelisey sarayı bununla bağlı hesabatı açıqlayanda bu cəmiyyətdə böyük narazılıq yaranmışdı ki, nəyə görə prezident buna 25 min avro pul xərclənib. Yəni, bizim büdcədən, xalqın büdcəsindən ayrılan vəsaitdən şəxsi məqsədlər üçün bu qədər pul ayrılıb. Yəni, o hesabatın, yəni cəmiyyətə açıqlığın məsələsinə sözünüzə güvənə gəlir. O tamamilə doğru deyil. Siz, yəni, məsələ... cəmiyyətin haqqıdır bilsin, çünki prezident və ümumiyyətlə onun ətrafı bu dövlət büdcəsindən maliyyələşir də. Yəni, onların konstitusiya əsasən, yəni ola, bizim əslində o da bir ayrıca müzakirə olunmalı mövzudur. Çünki bizim konstitusiyada açıq şəkildə yazır ki, prezident və ailəsi dövlət büdcəsindən maliyyələşir. Bu çox ciddi və çox önəmli bir məsələdir. Biz bunu müzakirə eləmirik. Zaman-zaman da müzakirə olunmuyor. Amma dünyanın heç bir konstitusiyasında belə maddə yoxdur. Heç bir zaman prezidentin ailəsi dövlət büdcəsindən maliyyələşə bilməz. Hüquqçular yaxşı bilir. Ailə də iki anlamlıdır. Biri var, ailə dar mənada. Oğlu, qızı, atası, anası. Biri var, ailə geniş mənada. Əm oğlu, day oğlu, bib oğlu, maşallah, bizdə də o şeylərdən əlayıq biz. Demək istədiyim nədir? Hətta bilmirəm, bizim tamaşaçılar yəqin bilənlər olar.
Bilirsiniz ki, Amerikanın prezidentlerinin hamısı Amerika dövlətini idarə edəndən sonra hamısı borçla ayrılır Amerika prezidentinin vəzifəsindən. Amerika prezidentlerinin hamısı Amerikanı idarə edəndən sonra borçlu ayrılır. Çünkü Ağ Evdə əlavə bir bardak belə çay vermək olmaz. Qonaq mı çağırdı? Onun pulunu öz büdcəyinə verməlisən. Ona görə də Amerika prezidentleri adətən prezidentlik müddətini bitirəndən sonra zəngin olurlar. Çünkü Amerikanın prezidenti olub, Obama, yazıq Obama, bir neçə min, yoxsa 100 min dollar borçla ayrıldı. Ama Obama atasının kitabını yazmışdı. Ondan sonra Obama çox... Çünkü Amerikan prezidentleri artık prezidentlikdən gedəndən sonra çox bahalı bir qonaq olurlar. Prezidentlərə mühazirələr. Hər addımı pul olur. Və bunlar, bu bədbəxt adamlar, prezident vəzifəsini bitirəndən sonra gün görürlər. Əslində prezident el olmalıdır. Amma bizdə konkret hadisədə nə baş verir? Əslində bu hadisənin, Özeyir müəllim dedi, bunun bir izahı olmalıdır. Bunu bir cəmiyyətə izahını verilməlidir. Hansı zərurətdən yaranır? Çünki hər bir qurum dəyişikliyində hansı zərurətdən yaranır, onu izah edirlər. Amma bizdə o yoxdur. Bizdə o niyə yoxdur? Koronavirus yayılıb, xalq panikadadır, hər bir şayələr əsasında, sosial şəbəkələrdə. Səhiyyə nazirinin, məsələn, çıxıb hesabat verilməsini tələb edirlər. Başqa ölkələrdə, Türkiyədə səhiyyə naziri gündə iki dəfə çıxır. Bizim səhiyyə nazirliyi axtarış elan edilib, o yoxdur. Onu aparıblar Çinə şey öyrətməyə. Orada Çin artıq bu bəlanı keçib, bizimkini də göndəriblər ki, elə Çinliyə də oxşuyur bu Oqtay Şirəliyev, bəlkə elə oradan gələn adamlardandır. Deməli, bu mövzumuza gəlincə, açıq informasiya verilməsə də mənim bununla bağlı müəyyən fikirlərim var. Baxın, son zamanlar bir neçə aydır Prezident İlham Əliyev dalbadal bütün nitqlərinə baxın, şikayətlənmək üzərində qurulub. Baxın, Prezident danışanda elə bil ən radikal, agresiv yüklü bir jurnalist danışır. Hətta mən bəzən, ən narazı vətəndaş prezident özünü qınayırdı. Hətta mən onu deyirəm. Hətta mən məsələ, bəzən prezidentə qulaq asanda özümü qınayıram ki, mən niyə bu qədər sərt deyiləm? Halbuki bizə sərt deyirlər də. Prezident nə dedi? Prezident dedi ki, böyük islahatlar aparmaq istəyirik, amma mani olan böyük qüvvələr var. Prezident bir seçki qərarı verdi, parlament seçkisi. Və dedi ki, gəlsin, xalq kimi seçərsə o olsun. Ondan sonra o sözlüyə baxmayaraq tamamilə başqa bir saxta seçki keçirildi. Nə elədi prezident? Dərhal çıxdı, onun izahatını verməyə çalışdı və komitə rəhbərlərinin, müavinlərinin hamısını parlament müxalifətindən təyin elədi. Yəni, o xalq müxalifəti deyil, onlar parlament müxalifəti, konstruktiv müxalifətdir. Ondan sonra nə elədi? Sanki bir revanş götürmək üçün. Ondan sonra nə elədi prezident? Prezident xalqa müraciət elədi. Dedi ki, siz xəbəri mənə özünüz verin. Sonra nə dedi? Dedi ki, məndən xəbəri gizlədirlər. Mənə ərizə və məktubları vermirlər. Bunlar normal ölkədə 15, 20, 30 məmurun papağının boş qalması deməkdir. Bunlar o məmurların hamısı həbs olunmalıdır. O məmurların hamısı tutulmalıdır. Prezident elə şeylərdən bəhs edir ki, prezident deyir ki, mənə komandan mani olur, mənə xalq siz xəbər verin, birbaşa xalqa müraciət edir, jurnalistləri özünə köməkçi təyin edir, halbuki ölkədə jurnalist qalmıyır. Yəni, müstəqil jurnalist qalmıyır. Hökumət mediasından prezidentə köməkçi mi olar? Onlar ağlılarının ucundan belə keçirməzlər. Və eyni zamanda prezident deyir ki, mənə ərizə və məktubları vermirlər. İndi varla bunu kim nə cür qiymətləndirir? O öz işidir. Amma mən bu dəyişikliklərin arxasında həm də onu görürəm. Həm də onu görürəm. Əgər prezident öz komandasından narahatdırsa, prezident xalqa müraciət edirsə, deməli, obyektiv informasiyanı almaq istəyir da, nələr baş verir. Birbaşa mənbədən. Yəni, birbaşa mənbədən istəyir. Və eyni zamanda deyirsə ki, mənə ərizə və məktublar verilmir. O zaman prezidentin dağ boyda bir ərizə və məktublar şöbəsi var. Onun da başında Süleyman İsmailov adlı bir adam durur. İllər boyda yazılır ki, Süleyman İsmailov prezidentə məlumat verməmək üçün şirkətlərdən 1 milyon, milyon yarım, 2 milyon, 5 milyon pul alır. Deməli, bu həqiqətdir da. Biz 10 il, 15 il əvvəl bunu mən şəxsən bu barmaqlarımdan yazmışam.
Bak, bu məsələnin, o, təbii ki, müəyyən çağla ayaqlaşmaq, rabitə və informasiyalar baxımından prezidentin son, deyək ki, texnoloji avadanlıqlarla təhsiz edilməsi, bu hamısı normal bir şeydir. Hələ bəlkə də bu müsbətdir. Amma mən digər bir məqama da baxıram ki, ölkənin ali rəhbərliyində bir gərginlik müşahidə olunur və indi bizim də danışdığımız şeylərdən başqa da danışacağımız müəyyən şeylər ola bilər. Amma bu ardıcıllıq onu göstərir ki, prezidentin buna rahatçılığı artıq onun təhlükəsizliyi haqqında da bir əndişələri var. O da tamam ayrı bir məsələdir ki, Vaqif Axundovla Bəylər Əyubovun arasında, bunu Üzeyir Bey de bilər, illərdir sürüb gələn bir qarşı durma var. Bunun hər ikisi oliqaqdır, hər ikisi Azərbaycanın idarə olunmasında təkcə prezidentin mühafizəçisi yox, həm də Axrana kimi mühafizəçi kimliyindən başqa bir kimliklə də bunlar oliqaq kimi də ölkənin idarə edilməsində iştirak edirlər. Bu həm də bir o mənada həm də yuxarıda bir hesablaşmadır. Ki o da ayrı bir məsələdir ki, artıq Vaqif Axundov uzun illərdir, 80-ə məncə keçməlidir onun yaşı. Yəni işləmişdi də, çox adamla. Vaqif Axundov Ayaz Mütəllibovla da iş, bütün prezidentlər müasir dövrümüzün. Yəni bu adam işinin də peşəkarı o. O ayrı, amma artıq görünür ki, müəyyən məsələlər var. Prezident elə şeylər danışır ki, hələ burada başqa bir məsələ də var ki, artıq Azərbaycanda paralel idarə etmədən filan söhbət gedir. Biri gedib akademiyada oturub, Mehdiyev orada və prezidentin icraatlarının çoxundan da razı deyil və bunu açıqca da söylüyür. Baxın, koronavirusla bağlı tədbirlər alınmamışdan bir gün öncə Ramiz Mehdiyev AMEA-da koronavirusla bağlı tədbirlər paketi açıqladı. Çox qəribə bir şeydir. AMEA-da nə var ki? Təxminən paralel dövlət şəklindəyik. Hətta biz paralel yox. Bizdə mən bugün düşünürəm ki, Azərbaycanda heç olmasa 3 hakimiyyət mövcuddur. Heç olmasa 3 hakimiyyət mövcuddur. Hər hakimiyyət də özünü digərlərindən qorumaq üçün yəni müəyyən addımlar atırlar. Və bu 3 hakimiyyətlik bizi hara aparacaq? Bax, bu dəyişikliklərin kökündə mən həm də onun təsirlərini görürüm. Əvəz müəllim, onlar, Əvəz müəllimin fikrinin davamı kimi bir məsələni qeyd eləmək istəyirəm ki, bilirsiniz ki, Axstafanın icra başçısı və birinci mavini Ramiz Tatarov həbs olunanda hamı fikirləşdi ki, bəziləri özlərini yığışdıracaq. Amma üstündən bir şey keçmədi, biz Neftçalada həmin o biabırçılığın şahidi olduq. İndi son bir neçə gündə, Əvəz müəllim, sosial şəbəkələrdə Lənkəran şəhər icra başçısı Talih Qaraşovla bağlı biabırçı, onun mavini ilə bağlı, xanım mavini ilə bağlı biabırçı, deməli, həm faktlar səsləndirilir, həm də konkret, belə deyək də, ünvanlar göstərilir. İndi prezidentin bu xüsusi dövlət mühafizə xidməti ilə bağlı, Əvəz bəy də qeyd etdiyi kimi, elə məsələlər var ki, məktubların, şikayətlərin ünvanlara çatdırılmaması, hətta buna mane olan bəzi şəxslər. Mən konkret demək istəyirəm. Yəni, buradan çəkinmədən deyirəm ki, məsəl üçün, Lənkəranın bir vaxtlar icra başçısıydı. Bu günlə prezident aparatında şöbə müdürüdür və prezidentin Nağdəliyev və Zeynal Nağdəliyev. Mən açıq demək istəyirəm ki, bu günlərdə Lənkəranda baş verən o biabırçılığa bilavasitə himayədarlıq eləyən şəxslərdən biri də həmin o Zeynal Nağdəliyevdir. Çünki mən 2005-ci ildə Milli Məclisə deputatlığa namizəd kimi, həmin 73 saylı o qalmaqallı dairədə namizəd kimi olanda, mən bütün bunları hamısı öz, belə deyək də, öz təcrübəmdə görmüşdüm. 15 il keçib, amma çox şeylər dəyişmir. Və bu günləri prezidentin yəni qəbul etdiyi o qərarlar ki var, sözsüz ki, bu, indi Əvəz bəy bayaqları dedi ki, prezident bəzi çıxışlarını çox əsəbi, çox belə hətta radikal, sonuncu o Neftçalanın icra başçısı ilə bağlı elə ifadələr işlətdi ki, yəni, vicdansızdılar, yəni o... Alçaqdılar, şərəfsizdir. Yəni, bəli, bəli. Yəni, bilirsiniz, əslində qalsa, onlar daha da ağır ifadələrlə təhqir olunmalıdır ki, bəlkə digərlərinə bir misal olsun. Məsəl üçün, seçki dövründə Bərdənin adı çəkildi, Tərtərin adı çəkildi, nə bilim, digər rayonların adları çəkildi. Bu, yəni, hər bir siqnal prezidentin ətrafı tərəfindən incələnməlidir. Bilirsiniz, o qığılcandan alov doğru. Yəni, törüyür, təsəvvür eləyin ki, xırda bir narazılıq sonradan çox böyük bir fəlakətə gətirib çıxara biləcək. Bu qədər, yəni, aparatın qabağında mən hesab eləyirəm ki, bu şikayətlər heç bir halda diqqətsiz saxlanılmamalıdır.
İndi yəqin ki biz veriliş boyu o məsələlərə də toxunacağıq ki, yəni bu aparat işləy aparat olmalıdır. Belə deyək, xəyanətlə məşğul olmamalıdır. Çünki Azərbaycan son dərəcə belə deyək də həssas bir məqamda, yəni durumdadır. Müharibə vəziyyəti bir bu koronavirusla bağlı bu belə deyək, dünyanı cənginə almış bir xəstəliklə bağlı iki digər məsələlər də var. Ona görə də bizim yəni bu gün efirdən səsləndirdiyimiz o narahatçılıqlar, o problemlərlə bağlı qayğılarımız da belə deyək, keyfimizdən irəli gəlmir. Bizim Azərbaycan olaraq, Azərbaycan vətəndaşı olaraq bizim hər birimiz öz məsuliyyətimizi hiss edib bunu dilə gətiririk. Bizim hər hansı bir açığın demək istəyirəm. Yəni mənim şəxsən hansısa bir siyasi mənsubiyyətim yoxdur. Yəni istər zabit, istər əskər bu ölkənin müdafiəçisidir. Yəni sıravi əskərindən tutmuş ali baş komandanla daxil olmaqla, yəni o belə deyək də, o pillələrdə hamımız Azərbaycan dövlətinin müdafiəçiləri. Ölkəmiz nə qədər etibarlı müdafiə olunacaqsa, ölkəmiz nə qədər belə deyək də, güclü olarsa, bu bizim hər birimizin güvənliyi deməkdir. Bunları qeyd eləmək istəyirəm. Aha, çox gözəl. Bu sir deyir ki, bizdə daha çox bir müəyyən qurumların yaradılması və yaxud da ləğv edilməsi bu daha çox şəxsiyyətə, hansısa şəxsin bir onun üçün vəzifə yaradılır və yaxud da o şəxsi vəzifədən birbaşa uzaqlaşdırma hansısa cəmiyyətdə ajataj ola bilər. Onun tutduğu, məsəl üçün, belə deyək də, vəzifə ləğv edilir və beləliklə də uzaqlaşdırılır. Bu məsələdə misal da göstərə bilərik, çox misallar göstərə bilərik ki, məsələn, Müdafiə Sənayesi Nazirliyi ləğv edilmişdi. Sonra Dövlət Təhlükəsizlik Xidmətinin rəisi oradan uzaqlaşdırılandan sonra, yəni yenidən nazir vəzifəsinə təyin olunsun deyə, yəni etibarlı bir şəxs hesabı olunur hakimiyyətə yaxın və s. Buna görə də o vəzifə təzədən bərpa olundu. Vəzifə ləğv olunmuşdu, yəni ümumiyyətlə nazirlik ləğv olunmuşdu və yenidən bərpa olundu. Bax, Əvəz bəy, bu məsələdə də, yəni biri var ki, o zərurətdən yaranır, yəni xidmətin belə deyək də, büdcəyə yük məsələsi və yaxud da çevikliyin artırılması məqsədi ilə məsələn bir xidmətin, xüsusi dövlət mühafizə xidmətinin bazasında 3 xidmət yaradılır. Yəni bu sırf idarə etmənin zərurətindən. Bir də var ki, siz qeyd elədiyiniz kimi hansısa o vəzifəli şəxslər arasında belə deyək, münaqişənin həllimi məqsədi ilə və yaxud da kimisə artıq uzaqlaşdırılması. Vallahi bizə məsələdə, bizə hökumətdən, bilirsiniz, aparatdan, prezident administrasiyasından və ya hökumət yönlü analitiklərdən heç bir informasiya daxil olmadığına görə biz bunu sırf özümüzün analizlərimizə, ehtimallarımıza görə ona yanaşırıq da. Mən şəxsən, məsələn, prezidentin art-arda, o deyilən kimi hələ daha kəskin ifadələrlə, art-arda səsləndirdiyi o narahatçılıqları bir yerə düzürəm, məsələn, bir ipin üzünə düzürəm. Əslində, analizin və analitikanın da çarı da elə budur. Analizdə insan yeni bir şey kəşf eləmir ki, analizdə insan sadəcə olan hadisələri ipin üzərinə düzür və o ipin üzərinə düzən informasiyalar səhəsində hər şey deyil. Prezident narahatdır. Prezident deyir ki, mənim komandamda, mənim islahatlarıma qarşı duran böyük güclər var. Sonra prezident deyir ki, ey əhali, ey cəmaat, mənə informasiya göndər. Və ağırlı da sual çıxır ki, sən hanıdır, sən topun, tüfəngin, sən xüsusi xidmət orqanların haradadır ki, sənə informasiyanı və Zeynalı göndərsin ya da Əziz Orucan. Ya da Üzeyir Cəfərov. Deməli, burada belə çıxır ki, prezident informasiya əldə eləməkdə çətinlik çəkir. Yəni, öz ətrafına inanmır, çünki ona indiyə qədər İndi biz informasiya verməyib. Biz onu zaten belə analiz edəndə bu ortaya çıxır da. Deməli, sonra prezident deyir ki, mənə artıq biraz da irəli gedir. Deyir ki, mənə ərizələri və məktubları vermirlər. Ay, kişi, bu bilsə nə deməkdir? Valla, mən bunu hər deyəndə belə qudururam. Bu nə deməkdir, bilirsiniz? Bu o deməkdir ki, prezident administrasiyasının yarısı prezidentə işləmir. Bunun da artımdan sual çıxır. Məqsədli şəkildə? Təbii ki, prezident deyir ki, mənə informasiya vermirlər. Mənə ərizələri vermirlər. Ona görə də sizin özünüz verin. Mən sənə ərizəni harada verim? Mən prezident administrasiyasına yazıram ərizəni. Ərizə gedir məktublar şöbəsinə. Məktublar şöbəsində bir böyük mafiya babası oturub. Süleyman İsmailov. İsmailovdur, valla. İsmailovdur. Familiyalarda mən biraz bura şeyəm. Kusura baxmayın, lap Süleyman Zeynallı olsun. Yəni, bu Süleyman varsa, orada bir şöbə rəisi varmı? O şöbə rəisi illərdir də gəzir ki, bu milyonlar alıb prezidentə informasiyanı çatdırmır. Deməli, bu bir sistem qurulub. Bu adamlar kimə bağlıdır? Administrasiyanın rəhbərinə bağlıdır. Administrasiyanın rəhbəri indiyə kimi kim olub? Olub Ramiz Mehdiyev. Ramiz Mehdiyev oturub akademiyada. Və dövlətin alacağı qərarlardan
bir gün əvvəl Ramiz Mehdiyev dövlətin alacağı qərarları alır. Azərbaycanda Nazirlər Kabinetinin yanında bu koronavirusla bağlı yaradılan operativ qərargahın verdiyi qadağa yerləri bir gün əvvəl Ramiz Mehdiyev tərəfindən verilir. Bu AMEA nədir ki? AMEA balaca bir institutdur, düzdür mü? Balaca bir Elmlər Akademiyasının binasıdır. Ha, oradan başqa bir şey deyil ki, amma Ramiz Mehdiyevin dövlətə aid olan bir siyahını bir gün əvvəl yayınlaması və sonra da bu operativ qərargahın ona istinadən, onu götürüb eynən yayılması məndə başqa bir şeyi çağrışdırır. Yəni, ona görə mən bu hadisələrə, həmin o xüsusi mühafizə xidmətinin dəyişdirilməsinə, indi Vaqif Axundov dövlətə sədaqətli adam kimi bilirəm mən onu, Vaqif Axundov bütün dövrlərdən çıxmış adamdır. Yəni, ola bilər ki, bu Vaqif Axundova qarşı olmasın. Zaten elə bir neçə məsələni də birdən həll eləmə planı ola bilər. Amma Bəylər Əyyubovun Azərbaycanda zaten oynadığı rol bəlli idi. Bəylər Əyyubovun oynadığı rol Vaqif Axundovun zamanında da elə idi. Bəylər Əyyubovun sadəcə bir məsələsi var idi. O, Vaqif Axundovun mavini idi. Amma yadımızdadır MTM məsələsində Bəylər Əyyubov getdi aylarla Milli Təhlükəsizlik Nazirinin stolunda oturdu və MTM-i idarə elədi. Yəni, əvvəl tabiçiliyi vardı Vaqif Axundova, çünki prezidentin... Ümumiyyətlə, feyli olaraq... ...Süsü Dövlət Mühafizə Xidmətinə tabi. Ümumiyyətlə, feyli olaraq... İlə müstəqil bir xidmət rəisidir. Təbii ki, feyli olaraq həmişə Bəylər Əyyubov özəl yerdə durub. Yəni, Vaqif Axundov onun formalite icabı onun sədri olub. Feyli olaraq, praktiki olaraq, Bəylər Əyyubov həm İlham Əliyevin dövründə, həm Heydər Əliyevin dövründə vazgeçilməz adamlardan biri olub Azərbaycan hakimiyyətinin. Həm etibar, sədaqət etibarı ilə ailəyə, təbii ki, canını, ailəsini ona əmanət edib. Bundan böyük güvən olarmı? Və Heydər Əliyevdən sonra müəyyən dərəcədə söz-söhbətlər oldu, mənim yadımlar Heydər Əliyev dünyasını dəyişəndən sonra, o da dərhal yoluna qoyuldu. İndi həmin Bəylər Əyyubov, bizim yadımızdadır ki, onu dedim, Milli Təhlükəsizlik Nazirliyi məsələsində getdi, oturdu Milli Təhlükəsizlik Nazirliyində oranı idarə elədi. Biz hamımız bilirik ki, Delta bu internetlə bağlı bütün rabitə və informasiya texnologiyalarının hamısı birbaşa Bəylər Əyyubova bağlıdır. Yəni, Bəylər Əyyubov bugün prezidentin adından prezident kimi bir şeydir. Yəni, prezidentin adından prezidentlik eləyən adam kimi bir şeydir. O qədər böyük səlahiyyətləri var. İndi bunun prezidentin şəxsi mühafizə idarəsinin Bəylər Əyyubova verilməsi həm də qaykaları, kəməri biraz daha sıxmaq anlamına gəlir. Mən elə hesab edirəm ki, o digər xidmətləri ayırmaq da o deməkdir ki, prezident mühafizəsini gücləndirir. Prezident mühafizəsini kimdən gücləndirə bilər? Prezident mühafizəsini dediyi adamlardan gücləndirir. Azərbaycan hakimiyyətinin içərisində islahatlara mane olan, media qurumlarından istifadə edib digər məmurları vuran, o media məsələsini dünən də dedi. Burada Ələhsanovlar var, burada Ramiz Mehdiyevlər var, Ziya Məmmədovlar var, bu Fərhad Əliyevlər var, nə bilim, Əli İnsanovlar var, var oğlu var, Eldar Mahmudovlar var. Bunların hamısının Azərbaycan xalqının hesabına əldə elədiyi milyardlarla manat var, dövriyyədə pul var, adamlar da sakit oturublar, marağa gözləyirlər. Həm içərdə, həm dışarıda. Ona görə mən üç hakimiyyət deyirəm ki, biri Azərbaycanda bugün tanıdığımız, bildiyimiz prezident İlham Əliyevin hakimiyyətidir. Biri yandakı Elmlər Akademiyasındakı artıq hakimiyyət cildinə girir, hakimiyyət kimi formalaşır. Biri də bizim yenə bildiyimiz bu hakimiyyətin bir ötürülməsi məsələsi var Paşayevlərə, məxsusən Mehriban xanıma. Bir də orada bir ayrı bir dünya var. Yəni, Azərbaycanda bu vəziyyət heç də xoş deyil və mən birbaşa elə hesab edirəm ki, prezident özünü məxsusi 2 qat, 3 qat mühafizəsini artırır. Bu da çox təhlükəli bir şeydir. Artırır, yəni görünür ki, artıq bir əndişə var, narahatçılıq var ki, ola bilər ki. Valla, hər halda prezident danışır. Bax, bizim qədər danışır. Nə deyir prezident? İndi bayaq da dedik. Yəni, elə sözlərdən istifadə edir ki, alçaq, yaramaz, nə bilim, şərəfsiz, nə bilim, prezident möhtəkir. Yəni, prezident elə sözlərdən istifadə edir ki, məsələn, biz o sözləri deyəndə zamanında Mətbuat Şurası deyirdi ki, nə bilim, bunu
Yaxşı qara siyahıya salıb. Yadımızda da o işıqlar belə deyək, sönəndə Azərenerjinin prezidenti etibar verdiyi və demişdi ki, ayıb olsun. Yəni bu söz hələ prezidentin ən tənbeh edici bir sözü idi, yüngül bir söz. Bu xeyli müzakirə olundu ki, yəni prezident bu məmura ayıb olsun deyir. Ya valla prezident ən yüngülü o sözü idi, amma indi görüm nə həddə çatdırıblar ki, artıq daha ağır bir. Valla gör o nə məmurlar var ki ölkədə, artıq o sözlər işləmir da. Yəni ayıb olsun uzun belə ayıb olsun deyəndə adamlar sevinirlər. Vasitəsi sayılır bəli. Yəni ölkədə vəziyyət o həddədir ki, bu artıq mövcud hakimiyyətə qarşı bir baş qaldırıdan söhbət gedir. Prezident də məsələ dünən nə dedi? Dünən o Səlim nə idi o Babayev nazir Sahil Babayevi çağıranda orada da dedi ki, birini çıxardırsan, ikisini cəzalandırırsan, bunlara təsir eləmir. Əvəz bəy, icazə verin bir şey deyim də. İndi Cənab Prezident deməli Sahil Babayevin biraz fəaliyyətini təriflədi. Əslində qalsa biz Qarabağ müharibəsi veteranları, iştirakçıları Sahil Babayevin xeyli fəaliyyətindən narazıyıq. Və açığın deyim ki, biz dəfələrlə sosial media üzərindən müraciətlər də eləmişik. Hələ ən yaxşı belə deyildi. İndi Prezidentin təriflədiyi nazirin fəaliyyətində bir sıra ciddi çatışmamazlıqlar var. Mən səbəb fürsətdən istifadə edib, hörmətli Nəzakil xanım, bir məsələni qeyd edim. Deməli, dövlətin rəsmi nümayəndəsinin verdiyi şəhidlik adını Sahil Babayev və onun sələfi də belə deyək, Səlim Müslümov tərəfindən öz başına, yəni bunlar nazir vəzifəsinə təyin olunublar, hələ də anlamırlar ki, ləğv etmək və yaxud da nə isə həll etmək səlahiyyəti məhkəmənin hüququna daxildir. Yəni, məhkəmə səlahiyyətinə daxildir. Amma durub deyir ki, mən 2000 nəfərin əlilliyini dayandırmışam. Bunu dayandırmaq üçün prosedur qaydalar var da, hüquqi müstəvidə. Müraciət edirsən hüquq mühafizə orqanlarına, hüquq mühafizə orqanları bunu məhkəmə müstəvisində çıxardı, bunu həll edirlər və yeri gəlmişkən. İndi o məsələ bir qədər diqqətdən yayındı. Ötən ay, səhv eləmirəm, fevral ayında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 4 qurum yaratdı. 4 qurum, təsəvvür eləyin, Əvəz bəy. Bu 4 qurumun biri də məhkəmələrlə iş üzrə idarə. Mən bayaqlar bir misal gətirdim, o səfərbəli və hərbi xidmətə çağırış üzrə dövlət xidməti ilə bağlı. Və yenə də fikrimi bir balaca belə deyirdi, tez iş şəklində deyirəm. Deyir ki, prezident əsəbləşir. Göstərdiyi, eytimad etdiyi insanlar, Əvəz bəy, təsəvvür eləyin ki, xəyanət yolunu tuturlar. Bu, açıq xəyanətdir də. Yəni, dövlət başçısı sənə əgər icra başçısı təyin edibsə və yaxud da komitə sədri təyin edibsə, sən o qanunlar çərçivəsində fəaliyyət göstər, insanlar da sənə minnətdarlığını bildirsinlər. Valla, mən demirəm, o sistemdə hamısı, yəni belə deyək də, ləkəlidir. Amma içərilərində vicdanlı insanlar da çoxdur, vicdanlı güc strukturlarının rəhbərləri də çoxdur. Amma bütövlükdə götürəndə, yəni onların fəaliyyəti bugünləri şəxsən məni bəzi məsələlərdə qane etmir. Niyə qane etmir? Ona görə ki, qanunlar var, vətəndaşların müraciətinə baxılması haqqında Azərbaycan Respublikasının qanunu. Onu belə deyək də, saymaz yana kənara tullayırlar, deyir, burada mənəm Bağdadda kör xəlifə. Elə olmamalıdır və əsəbiliyin də bir səbəbi ondan ibarətdir ki, nazirlər, komitə sədirləri, xidmət rəhbərləri, xüsusən icra strukturlarının rəhbərləri öz başınalığa yol verirlər, vətəndaşı incidirlər. Əgər burada dövlət başçısı deyirsə ki, sən bu xalqın qulluqçusansa, oradan baxırsan ki, bu qulluqçu, belə deyək də, prezident özü qeyd elədi. Cins şalvarda, siqaret ağzında rüşvət qəbul edir. O görüntülər hamımızın gözünün qabağındadır. Mən onunla Neftçaların icra başçısının həbsi ilə bağlı olan o görüntüləri deyirəm. Digər məsələlər də var. Əvəz müəllim digər çalarlara toxundu. Mən güc strukturlarından bağlı olduğuna görə mən öz fikrimi bildirirəm ki, bəli, bugünləri ən çox müzakirə olunan mövzulardan da biri o məsələdir ki, biz sabah biz müharibəyə başlasaq, bu həmin o məmurlar, yəni təyin olunan icra başçıları, məmurlar özlərini necə göstərəcəklər? Bəylər, Nəzakət xanım koronavirusla bağlı məsələyə toxundu. Hələ ortada ciddi bir məsələ yoxdur, Səhiyyə Nazirliyini tapa bilmirik. Hər şey atılıb o təbibin üstündə. Səhiyyə Nazirliyi Çindədir. Çində, əvəz bəy, biz bunu biraz zarafata salıq deyirik. Amma əslində qalsa bu çox ciddi məsələdir. Yoxdur, adam koronavirus çıxan günündən ortada yoxdur. Təsəvvür eləyin ki, onun əvəzində qızı...
ümumiyyətlə bu Səhiyyə Nazirin fəaliyyəti çox... Yox, indi xanım, hörmətli nazirin qızı durub deyir ki, atamı 24 saat yatmadan çalışır, siz isə belə də naxələsiniz. 24 saat yatmadan işirdi, yoxsa çalışırdı. Yox, indi hər halda çalışır, o çalışmanın içində hər şey ola bilər. Ona görə mən onu dəqiqləşdirməyə bir qədər çətinlik çəkirəm. Hələ o nazir çox maraqlı, əslində söhbət də biraz haçalanmasını istəmirəm, amma çox maraqlı bir haldadır. Azərbaycan xalqı bunun qızının sinəsindəki xaçdan danışır. Bunun hansısa erməni bağlarından danışır. Adamlar durur həyasızcasına, hələ bir müdafiə edir. Görün, bunlarda Azərbaycan xalqına etimadsızlıq və nifrət nə boydadır ki? Azərbaycan xalqının aylardır, həftələrdir görmədiyi bir adamı, adam qızıl-qırmızı çıxır, deyir ki, bunun hələ gör nəvəsi nə olacaq? Hələ gör bunun nəvəsi nə olacaq? Bunun nəvəsini cənabı Şimali Koreyaya göndərmək lazımdır, öyrənmək üçün. Hissəyə Əvəz Bey, çox üzr istəyirəm. Yəni, belə saygı ilə, hörmətlə yanaşıram fikirlərinizə. Yəni, bu sırf bir az ailə məsələsi olduğuna görə, amma istənilən halda bu adam Azərbaycan xalqının dövlətinin rəsmisidir. Razıyam, amma Səhiyyə Nazirdir. Canımıza emanət eləmişik biz onu. Mən açıq deyirəm ki, hətta mən bunu bugün efirdən də təkrar edirəm ki, Allah göstərməsin, onun səhlənkarlığı və məsuliyyətsizliyi üzbatından mənim ailə üzvlərimin birinin başına bir iş gələrsə, mən o adama yenə də deyirəm ki, o adamın Azərbaycanda qalmasını, bu hədə qorxu deyil. Mən bu sadəcə olaraq narahatçılığını dilə gətirirəm. Çünki o vəzifə səlahiyyətlisidir. Fikir verin. İndi biz onu deyirik, o Pərviz Abubəkirovdur da, deyəsən, o mətbuat xidməti. Özündən çox razı, belə deyil. Bu adam da heç görünmür. Sən Səhiyyə Nazirliyin mətbuat xidmətinin rəhbərisən. Bir ara durdu, dedi, heç bir narahatçılığa əsas yoxdur. Necə narahatçılığa əsas yoxdur? Dünya hər gündə say arta-arta gedir. Hətta o boydana dövlətlər, belə deyir, İngiltərəsini götürək. Qardaş, Türkiyədə artıq ölüm hadisəsi var. Yəni, bu koronavirusdan ölüm hadisəsi var. Prezidentlər, nə bilim, baş nazirlər səviyyəsində fövqəladə toplantılar keçirir. Qonşu Gürcüstanda 24 saatlıq, belə deyir, iş rejiminə keçirilir. Bütün bunlar narahatçılıqdır da. Yəni, biz bunu elə belə deyək, kefimizdən dilə gətirmirik. O narahatçılıq var ki, biz onu efirdən səsləndiririk, sosial media üzərindən səsləndiririk. Mən valla deyirəm, o sosial media olmasaydı, bəlkə də belə deyək, elə bir xaos, elə bir panik durum yaranardı ki, üzr istəyirəm o ifadəmə görə, it yəsini tanımadım. Hüceyir mənim, bax, mən o baxımdan deyirəm ki, Azərbaycanda bir neçə hakimiyyət var və həmin Oqtay Şirəliyev cənabları da bu hakimiyyətlərin birində təmsil olunub. Yəni, artıq hakimiyyətlərin sərhədləri müəyyənləşib. Ona görə də onun adamın gözünün üstündə qaşın var demək adama olmur. Ölkə bu halda, bu vəziyyətdə bu qədər gərginlik var, adam o mübarək sifətini bir dəfə də göstərmir. Ona görə də xəbərlər yayılır ki, bu Çində hansısa kampda öyrənir. Yəni, Çinlilər bunu öyrənir. Öz bildiyim, dünən Yosrayın müşavirədə oturmuşdu orada. Mən onu gördüm və çox təəccübləndim ki, bu adam hələ də Ayausda müşavirədə iştirak edir. Belədir, yəni ölkənin vəziyyəti belədir. Ona görə də, bax, bu dediyimiz məsələdə, ona görə də prezident bu tip, mən hələ onu hesab edirəm ki, bu tip insanlardan da, yəni Səhiyyəsi Oqtay Şirəliyev olan adam özünü qorumalıdır. Oqtay Şirəliyev özü bir koronavirus mənbəyidir. Yəni, özü bu adamın Azərbaycan xalqına verəcəyi bir şeylər yoxdur. Niyə o vəzifədə qalır? İndiki məsul vəziyyətdə nə üçün oradadır? Hələ oradan da qızı niyə danışır? Bu adamlar Azərbaycan xalqına savaş mı elan ediblər? Təbii ki, bu qarşılığın içində hələ öz başını qorumalı ikən, prezident də götürür, xüsusi müdafiə idarəsini bir neçə yerə bölür, yaşlıları işdən uzaqlaşdırır, gəncləri gətirir, özünə sadiq adamları ki, görək başımıza daha nərək edəcək. Bunun sadə bir adı sabotajdır. Yəni, dövlətə, dövlətçiliyə, dövlət başçısına, Azərbaycan xalqına qarşı açıq sabotajdır. Əgər prezident ölkəni idarə edən icra hakimlərindən bacarmırsa və çıxıb millətə müraciət edirsə ki, bunun birini çıxardıram, bunun ikisini çıxardıram və bunlar nə vaxt anlayacaqlar? Deməli, burada bir çarəsizlik sindromu var. Əgər prezidentin əlində mütləq güc varsa, bunun 50-60, deyək ki, icra başçısının hamısını o xalq arasında deyildiyi kimi damlaya bilirsə və bunu damlaya bilmirsə, həbs edə bilmirsə, o zaman bir çarə var və biz oradan da gördük ki, və xüsusi xidmət orqanı və bunun xüsusi mühafizə idarəsində bir nəyəsə hazırlıq gedir, bir dəyişiklik gedir. Ona görə də insanın ağına nə gəlməlidir? Bunu harada gizlədirlər, gizlətsinlər. Bunu prezidentin və ya hakimiyyətin analitikləri gizlədə bilər.
Və onlar bu haqda söz mü deyə bilər ki, prezidentdən, məsələn, prezidentin sözlərindən tutub analiz mi deyə bilərlər? Heç onların özgürlüyü də yoxdur, o azadlığı da yoxdur. Amma bütün məsələlər orada gəlir, düyümlənir ki, ölkədə vəziyyət prezidentin dediklərindən hələ çıxış eləsək. Hələ mən siz deyirsə, ha, biz bayaq da söhbət elədik, şəhid olur, adama şəhidlik, şəhid adı verilmir. Şəhid adı verilmir adama. Hətta veriləni də sonra da... Veriləni də sonra bir mız qoyurlar. Həmin bu Babayev sahil indiyə qədər ərillik alanların hamısının ərilliyini dayandırır. Prezidentə də məruz edir ki, 200 milyon bu sahədən pul biz geri qaytarmışıq. Bunlar insan qardaş, həyatını... Sən bunları necə edə bilərsən? Adam 15 il, 20 il tutaq şey alıb, ərillik... Muavinəti alıb, indi adama deyirlər ki, get o pulu topdan gətir, yoxsa sənə həbs edəcək. Bu dövlət idarə etməsi olmur ki, özdə qanunlar və qaydalar yalnız lehinə olarsa geriyə yürüyə bilər, əleyhinə olarsa geriyə yürüməz. Onu dövlət veribsə belə, o borçlar silinməlidir. Əvəz bəy, İndən sonra verməsən onu. Nəzət xan, fürsətdən istifadə edib bir məsələyə də toxunum. Biz bu yaxınlarda Prezident Administrasiyasına biz rəsmi məktub təqdim elədik. O rəsmi məktubda biz göstərdik ki, təsəvvür eləyin ki, həmin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Milli Məclisin komitə sədrlərindən biri, indi artıq yoxdur, Hadi Rəcəbli ilə, əlbir olub, güya bunlar dövlət büdcəsinə qənaət məqsədi ilə hansı yola əl atıblar. Zabit və yaxud da ki, hərbiçi xidmət başında və yaxud da xidmətdən sonra dünyasını dəyişirsə, onun aldığı o müavinəti bunlar kəsiblər. Yalnız, deməli, o zabitin, hərbiçinin, həyat yoldaşının əlillik dərəcəsi olduğu halda ona, o belə deyildi, pulun müəyyən faizinin ödənilməsini yəni saxlayıblar. Fikir verin, hər şey insan naminə, hər şey insan üçün bütün dünyada. Bizdə isə hər şey insana qarşı, hər şey insanın əzabı üçün, yəni bu düşünürlər. Bu, belə məmur təfəkkürü ilə biz çox uzağa gedə bilmərik. Əlbəttə, bu yol verilməzdir, vətəndaş narazılığını da artırır və son olaraq, bax, burada bir qurum yaradılıbdır, demək, xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti. Bu qurum indiyə qədər, belə deyək ki, Vaqif Axundov Bəylər Əyubova tabi idi də, Prezidentin xüsusi mühafizə xidmətinə tabi idi və həmin qurum 2015-ci ilin oktyabrında MTM məsələsi ki, Erdar Mahmudov vəzifəsindən uzaqlaşdırıldı. Ondan sonra onların bir iddialardan biri də bundan ibarət idi ki, qeyri-rəsmi Prezidentin telefon danışıqlarını bunlar dinləyiblər. Və bundan sonra bu telefon danışıqlarının dinlənilməsi və kibir təhlükəsizlik məsələləri MTN-in, keçmiş MTN-in səlahiyyətlərindən alınaraq verildi xüsusi dövlət mühafizə xidmətinə. Amma bugün görürük ki, mühafizə xidmətindən alınaraq xüsusi bir qurum yaradılıb. Artıq Bəylər Əyubovun səlahiyyətləri yalnız prezidentin belə deyək də, şəxsi təhlükəsizliyi ilə, can güvənliyinin təmin olunması ilə məhdudlaşacaq. Artıq strateji obyektlərin mühafizəsi və eləcə də bu rabitə, xüsusi rabitə və informasiyanın təhlükəsizliyinin təmin olunması ayrıca bir qurumlar kimi fəaliyyət göstərəcək. Və mənə gəlir ki, bu da adını çəkdiyimiz yəni generalın vəzifəsinin məhdudlaşdırılmasıdır. Nəinki onun ona xüsusi bir səlahiyyət verilməsi. Çünki zaten o mühafizə xidmətinin rəisi idi. Eyni zamanda da yəni belə deyək də, mühafizə xidmətinin rəisi olaraq yəni çalışırdı. Yenə də o vəzifə qalır Bəyər Əyubovda. Sadəcə müstəqil bir qurum olaraq qalır, müstəqil bir xidmət olaraq. Amma bu telefonların belə deyək də, o xüsusi rabitənin dinlənilməsi, təhlükəsizliyin təmin olması, informasiya təhlükəsizliyi, kibir təhlükəsizliyi bu xüsusi bir xidmət olaraq, xidmət sahəsi olaraq yaradılır. Və mənə gəlir ki, bu daha çox yəni Bəylər Əyubovun səlahiyyəti məhdudlaşır. Mən fikrimi necə izah edə bildim? Yəni, yox, mən anladım. Ayrıca bir qurum rəhbəri olaraq ilk baxışdan belə görünür ki, yəni xüsusi bir... Onların hamısı, əslində onların hamısı... Amma o səlahiyyətlər onlardan alındı. Vaqif Axundova bağlıdır. Biz bəli. Biraz bayaq bu haqda danışdıq. Bəylər Əyubov... Vaqif Axundov o qədər də nominal bir vəzifə idi, nəyin ki, orada real... Vaqif Axundov, Bəylər Əyubovun formal rəisi idi. Aha, bəli. Bütün xidmətin rəisi idi. Amma Bəylər Əyubov özü... Faktiki Bəylər Əyubov bu sahələrin... O qədər güclü şəxsdir ki, mən əminəm ki, o iki qurumun ikisi də o qeyri-rəsmi ona bağlı olacaq və Bəylər Əyubovun dediyimiz kimi həm Milli Təhlükəsizlik Nazirliyi məsələsində gedib MTN-i rəsmən idarə eləməyi, həm deməli Delta məsələsində, Delta Telekom məsələsində rəsmən Bəylər Əyubovun olması. Mən güman eləmirəm ki, bu dəyişikliklər Bəylər Əyubovu zəiflədir. Əksinə, Bəylər Əyubovu önə çıxarır, Bəylər Əyubovu gücləndirir. Bəylər Əyubovu
həddindən çox səlahiyyətlərlə donatır. Çünki bugün ölkənin prezidentinin, o dediyim kimi, sanki Bəylər Əyyubovda kölgə bir prezident kimi səlahiyyətli adama çevrilir. Amma Əvəz bəy, icazə verin, afanet deyəyim burada. Çünki xüsusi dövlət mühafizə xidmətinin rəis muavini idi, elə deyilmi? Və bütün bu strateji obyektlərin mühafizəsi, informasiya təhlükəsizliyi, rabitənin ona tabi idi. Rəsmən deyil. Baxın, heç bir Delta Telekomdur, məsələ MTN-də gedib oturmaqdır. Onların heç biri rəsmi deyil. Yəni, heç kim Bəylər Əyyubov yetsin, o səlahiyyətində yoxdur ki, MTN-də otursun ay yarım, MTN-i şum eləsin, generalların qoluna qandal taxsın, hamısını göndərsin içəri. O həmin dövrüdür. Sonra da, indiki dövrlərdə də prezidentin adından sonra vəziyyət dəyişib və prezident belə bir hər zaman orada olacaq gene Bəylər Əyyubov, yenə generalların qoluna qandal taxacaq. Çünki yenə prezidentin etibar elədiyi adamdır. Rabitə Nazirliyi deyirik, Rabitə Nazirliyini bütün nazirlər aparatınla bir yerdə hop götürdülər, apardılar. Hamısı da məlum oldu ki, Əli Abbasov da ayda demək Eldar Mahmudova haq verilmiş, Vidadi Zeynalov da haq verilmiş. İndi bu haq verən adam, rüşvət verən adamların hamısı yenə işlədir. Hələ yenə öz işindən, gücündən məşğuldurlar. Heç Əli Abbasovun da o gül üzünə püf demədilər. Yəni, bizdəki səlahiyyətlər qanuni səlahiyyətlər deyil, biz onu unutmayaq. Bizdəki səlahiyyətlər prezidentə yaxınlıq dərəcəsinə görə verir. Yoxsa Delta Telekom ayrı bir şirkətdir. Rəsmi olaraq, Bəylər Əyyubova tabiydi bu qurumlar. Rəsmi olaraq bu mühafizə idarəsinə tabiydi. Mühafizə idarəsinin də rəisi Vaqif Axundov idi. Amma bu işlərdə heç eşitdinizmi ki, Vaqif Axundov geçsin, otursun şeydə, MTN-in stolunda? Yox. Burada prezidentə yaxınlıq dərəcəsinə və sədaqət əmsalına görə hər zaman Bəylər Əyyubov verir. Onların da heç biri onun qanunu siyasəti olmayacaq. Hətta mənim özümə təəccüblü gəlir ki, təbii ki, bu ayrı bir mövzudur, bunu bəlkə ayrı müzakirə eləmək olar. Amma mənim özümə təəccüblü gəlir ki, sənin ölkəndə rabitə və texnologiyalar, yüksək texnologiyalar nazirliyi varsa, bu nazirliyin çox böyük səlahiyyətləri varsa, bu nazirliyə milyardlarla pul ayrılırsa, sənin ayrıca bir rabitə xidmətinin yaradılmasına nə ehtiyac var? Deməli, bu yenə də bizim o versiyamızı doğru çıxarır ki, ayrıca rabitə, ayrıca deyək ki, yüksək texnologiyalarla təminat, ayrıca qurumlar prezidentin ölkədəki rəsmi öz nazirliyinə inanmaması mı deməkdir? Bu, daha qorxuş bir şeydir. Yoxsa qədər sənə rabitə nazirin var, sənə rabitə nazirliyini xaraba qalsın. Burada böyük də bir nazirlikdir, super nazirlikdir. O super nazirliyin bir idarəsini... Təbii ki, super nazirliyin bir idarəsini, bir otağını, bir binasını bu prezidentin işləri üçün ayrıca ayırmaq olarmı? Olarsa o zaman nə üçün məhz prezident üçün əlavə rabitə və innovasiyalar qurumu yaradılmalıdır? Niyə yaradılmalıdır bu? O, bizim dediyimizə yenə də əsas verir ki, deməli, əvvəllər yalnız bir xidmət idi, bu xidmətdə də bir rəis var idi, müəyyən şeyləri qeyri-qanuni eləyirdilər, məsələ, saytların bağlanması filan məsələsində də Bəylər Əyyubovun yanında olan, deyək ki, qurumların, internet saytlarının bağlanması Delta Telekomda, o da bir əllərində bir silaha çevrilir. Əslində, Bəylər Əyyubov zaman-zaman səlahiyyətini aşan çox böyük işlər görüb. Yəni, bizim danışığımızdan onun bir müsbət obrazı yarandısa, yox bu. Yəni, o müsbət obraz deyil Azərbaycan dövləti üçün. Mən hələ digər məsələləri demirəm. Digər etnik və milli məsələlər var ki, o haqda hələ danışmıram. Çünki o haqda danışsaq, gerək bizə bir əlavə edə bir saat lazım olar. Ona görə də deyirəm ki, prezidentin bu məsələsində Bəylər Əyyubovun vurulması, yüksəlməsi, Vaqif Axundovun vurulması əslində burada xırda bir detaldır. Vaqifin də yaşı gəlib, bu həddə çatıb və hamıya da sədaqətlə xidmət eləyib. Bəylər Əyyubov da burada artıq həmişə zaten səlahiyyət ondaydı. İndi rəsmən adam oldu birinci. Amma bu məsələlərin içərisində bizi maraqlandıran və düşündürən Bəylər Əyyubov və Vaqif Axundov məncə olmamalıdır. Çünki onların zaten bir əmr komputa sistemidir. Onlar nə edəcəklər ki, onlara İlham Əliyev desə ki, 5 gün ümumiyyətlə yemək yeməyəcək. Yeməyəcək. Yəni, adamlar o şeyin adamlarıdır həm də. Burada bizim məsələ odur ki, prezident ya vəlvələdən, ya zəlzələdən özünün ətrafına çəki düzən verir və qaykaları bərkidir, kəmərləri sıxır,
O da niyə sıxır? Biz prezidentin dediyi bir çox məqamları hələ ipin ucuna düzmədik. Bir neçə cümlənin üzərində ortaya çıxdı ki, prezident aparatında dəhşətdir. Bu adamdan hər şeyi gizlədirlər. Bu adamın hətta bir çox şeylərdən xəbəri yoxdur, məlumatı yoxdur. O zaman xəbər, məlumat kimdədir? Dərhal ağlımıza Ramiz Mehdiyev gəlir. Çünki o adamlar, təyinatların hamısı onun adamlarıdır. Bugün ölkəni faktiki olaraq idarə edən polis rəisləri olsun, hələ biz polis rəislərində ciddi problemlər var. Çünki Mehdiyevin birbaşa kadrı və birbaşa qrupunda olan Ramil Usubovuydu. Rəislər hamısı yerindədir. Siz yeni nazir gəlməyinə baxmayın. Və bütün icra başçıları yerindədir. Dövlətin oturuşmuş aparatı yerindədir. Bir neçə adam tutulsa da. Məmur korpusu. Bunun da hamısı məmur korpusu yerindədir və məmur korpusunun başında Mehdiyev durur. Və sənam Ramiz Mehdiyev durur. Mehdiyev zərərsizləşməyib. Adamlar da İlham Əliyevə hələ bağlılıq andı içməyib, belə görünür. Çünki birini çıxartdı, ikisini çıxartdı və indi də deyir ki, bunun heç mi dərs götürmürlər? Axı mən nə eləməliyəm? Bunlar dərs mi götürmürlər? Sanki bizdən bir məsləhət istəyir. Biz də deyirik ki, cənab prezident, bunun 60-ını da, 70-ini də, hamısını təzə bir qəşəng təcridxana tik. O sizin əlinizdə bir aylıq məsələdir. Bunun hamısını doldur ora və Azərbaycan xalqına hakimiyyətin qapılarını aç. Belə seçki yox, normal bir seçki keçirilsin. Bu xalqın bağrından çıxanlar parlamentə gəlsin. Hamı da xalq el birliyindən bu mafiyozlardan qurtarsın. Əgər bu da çox uzun gəlirsə, artıq onun yapacağı bir şey yox. Çünki bizim başqa nə edə bilərik? Biz uzaq başı müşahidəçiyik və bu ölkədə 5-3 dənə adamıq. Bu ölkə bütün hamısı keçib, Əli Həsənovun, Ramiz Mehdiyevin o metastaz vermiş, metastaz verib bu sistem. O sistemə prezident qalıb sistemin əlində. Ona müraciət edir, buna müraciət edir. Axırda görür ki, vəziyyət pisdir. Öz ətrafını güvənə alır, təhlükəsizliyə alır. Məncə bunun adı budur. Görünür ki, hansısa bir təhlükə var, siz demiş, o da onunla da bağlı ola bilər. Hər bir halda biz arzulayaq ki, bu yəni dövlətimiz üçün, yəni millət üçün xeyirli olsun bütün bu dəyişikliklər. Təşəkkür edirəm. Hörmətli qonaqlarımız, dəvətimizi qəbul edib gəldiyiniz üçün və çox maraqlı fikirlərinizi bizim tamaşaçılarımızla bölüşdüyünüz üçün minnətdaram. Sağ olun, hörmətli tamaşaçılar, bununla da verilişimiz sona çatır. Növbəti proqramlarımızda görüşmək ümidi ilə. Salamat qalın. We'll be right back.